23 həftəlik uşağı ana bətnindən çıxarıb, ondakı şişi əməliyyat edib, daha sonra ananın qarnına yerləşdiriblər. Uşağın aqibətini necədir bilmək istəyirsinizsə, bizə sona qədər baxın. Saf televiziyasında tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Artıq ana bətnində olan uşaqlara diaqnoz qoyulur, onlarda olan xəstəliklər, hətta ola biləcək xəstəliklər də müəyyən edilir. Məhz bunun nəticəsidir ki, dünyada ilk dəfə olaraq ana bətnində olan uşaq çıxarılıb, ondakı şişlər kənarlaşdırılıb, bundan sonra yenidən ananın bətninə yerləşdirilib. Aqibəti necə olub, indi biləcəksiniz. Körpə əməliyyat edilib, bətnə geri qaytarıldı. Nigeriyalı cərrah Oluyinka Olutoyi tipdə yeniliyə imza atıb. Amerika Birləşmiş Ştatında Texas Uşaq Hospitalında həyata keçirilən əməliyyat zamanı həkimlər 23 həftəlik dölü ananın bətnindən müvəqqəti çıxarıb, həyati təhlükə yaradan şişi aradan qaldırdıqdan sonra yenidən ana bətninə yerləşdiriliblər. Döl nadir rast gəlinən və sürətlə böyüyən sakrokorsigeal teratoma adlı şişdən əziyyət çəkirdi. Bu vəziyyət vaxtında müdaxilə edilməsəydi, körpənin həyatını təhlükə altına sala bilərdi. Əməliyyat zamanı döl plasenta ilə əlaqədə saxlanılıb. Bu da onun oksigen və qida təminatını qoruyub. Uğurlu müdaxilədən sonra hamiləlik normal davam edib və körpə 36-cı həftədə sağlam şəkildə dünyaya gəlib. Bu hadisə fetal cərrahiyyənin imkanlarını nümayiş etdirərək doğulmamış körpələrin də müalicəsinin mümkün olduğunu bir daha sübut edib. Son zamanlar sosial şəbəkələrdə diabet xəstələrinin dövlətin verdiyi dərmanlarla bağlı müəyyən narahatlıqları olduğunu eşidirik, izləyirik, oxuyuruq və eyni zamanda fərqli dərmanları müxtəlif ölkələrdən sifariş elədikləri haqqında da xəbərlər alırıq. Bəs mütəxəssislər nə deyir? Ümumiyyətlə, diabet dərmanları arasında fərq varmı? Birlikdə izləyirik. Son illərdə diabetin müalicəsində istifadə olunan dərman vasitələri daha effektiv nəticələr göstərir. Bu barədə endokrinoloq Vəfa Kərimova STV xəbəri açıqlamasında bildirib. Onun sözlərinə görə, müasir preparatlar yalnız qanda şəkərin səviyyəsini tənzimləməklə kifayətlənmir. Eyni zamanda xəstəliyin ağırlaşmalarının qarşısını almağa da kömək edir. Həkim qeyd edib ki, yeni nəsil dərmanlar ürək-damar sisteminə müsbət təsir göstərir və artıq çəkinin azaldılmasında da dəstək olur. Bu isə xüsusilə ikinci tip diabetdən əziyyət çəkən pasiyentlər üçün mühüm əhəmiyyət daşıyır. Hər şey inkişaf elədiyi kimi, tibbdə də, farmakologiyada da çox yaxşı inkişaf gedir. 5 il, 6 il bundan qabaq soruşsaydınız, bizim əlimizdə 1-2 preparat var idi. Amaril, diabeton, metformin, 1-2 insulin növü var idi. Var olan o idi. Amma hal-hazırda bizim əlimizin altında o qədər gözəl dərman preparatları var ki, bizim məqsədimiz həkim olaraq tək şəkəri salmaq deyil. Mənə lazımdır ki, xəstənin böyrəyi də sağlam olsun, ürəyi də sağlam olsun. Ona görə mən onu müayinə edirəm. O müayinənin nəticəsində ona elə dərman preparatı yazıram ki, illər keçsə də ürəyinə, böyrəyinə, göz dibinə, aşağı ətraflarına ziyan verməsin. Siz görürsünüz klinikaya müalicə olunmayan və yaxud da yumuşaq desək, səhv müalicə gedən, uzun müddət yüksək şəkəri olan xəstələr qangrenalarla, korluqla, diabetik nefropatiyalarla müraciət edirlər. Onda da artıq çox gec olur. Amma zamanında düzgün təyinat verilsə, düzgün dərman preparatı yazılsa, o fəsadların heç biri olmur. Şükür Allaha ki, bax, gündəlik gələn, illərdir mənim yanıma gələn xəstələr, 10 ilin, 15 ilin, mən çox qürurla deyə bilərəm ki, gəlirlər, heç bir fəsadları yox, çox gözəl, heç bir, necə deyim, narahatçılığı yox, rutin yoxlanmağa gəlir, bunu davam elə, bu dərmanları davam elə, hər şey yaxşıdır, qayıdıb çox xoşbaxt gedirlər. Bizdən də asılı, xəstələrdən də asılı çox şey var. Vəfa Kərimova vurğulayıb ki, müalicə fərdi şəkildə seçilməli və xəstənin ümumi sağlamlıq vəziyyəti nəzərə alınmalıdır. O, pasiyentlərə özbaşına dərman qəbul etməməyi, mütəmadi olaraq həkim nəzarətində olmağı tövsiyə edib. Mütəxəssis əlavə edib ki, düzgün qidalanma və fiziki aktivlik müasir dərmanlarla yanaşı tətbiq olunduqda daha yüksək nəticələr əldə etmək mümkündür. Təsəvvür eləyin ki, təmizlənmək üçün hamama gedirsiniz, əvəzində inanılmaz sağlamlıq proseduru alırsınız.
çox yeni bir kəşfdir. Düşünürəm ki, tezliklə bu qurğu bütün ailələrin evində olacaq. Maraqlıdır, baxaq. Dərini qoruyan ağıllı duş istehsal edilib. Yaponiyada təqdim olunan yeni texnologiya nano köpüklü duş sistemləri gigiyena sahəsində diqqət çəkən yeniliklərdən biridir. Bu sistemlər suya milyonlarla mikroskopik köpük qataraq dərini sabunsuz şəkildə dərin təmizləmə imkanı yaradır. Ölçüsü insan saçından minlərlə dəfə kiçik olan bu köpüklər dərinin məsamələrinə nüfuz edərək yağ, kir və bakteriyaları effektiv şəkildə təmizləyir. Mütəxəssislərin fikrincə nano köpüklü duşlar xüsusilə həssas dəriyə sahib insanlar üçün uyğundur. Texnologiya dərinin nəmlik səviyyəsini artıraraq quruluğun qarşısını alır və su sərfiyyatını əhəmiyyətli dərəcədə azaldır. Bildirilib ki, bu sistemlər su istehlakını 50%-dən çox azaltmağa kömək edir. Yeni duş başlıqlarında quraşdırılan xüsusi generator suya hava qarışdıraraq milyonlarla xırda köpük yaradır. Bu köpüklər maqnit kimi təsir edərək dəridəki çirkləri özünə çəkir və onları yuyub aparır. Ekspertlər hesab edir ki, bu texnologiya gələcəkdə gündəlik gigiyena vərdişlərini köklü şəkildə dəyişə bilər. Yumurta sevənlərə daha bir xoş xəbər. Bilirsiniz ki, bir neçə müddət əvvəl demişdim. Günə 2 yumurta yeyən insanların xəstəlikləri minimuma enir. Və yaxşı olar ki, bu yumurta soyutma şəklində olsun və az bişmiş. Bugün isə yumurta ilə bağlı daha bir maraqlı məqalə oxudum və düşündüm ki, mütləq sizinlə paylaşmalıyam. Yepyeni bir araşdırmadır. Alimlər deyir ki, ümumiyyətlə yumurta yeməyi sevən insanların əksəriyyətində Alzheimer riski kifayət qədər azalır. Yumurta yeyənlərdə Alzheimer riski daha aşağıdır. Həftədə bir dəfədən çox yumurta yeyən insanlarda Alzheimer riskinin 47% daha az olduğu müəyyən edilib. Aparılan araşdırmalar göstərir ki, yumurta tərkibindəki kolin maddəsi sayəsində beyin funksiyalarına müsbət təsir göstərir. Kolin yaddaş, əhval və əzələ nəzarəti üçün vacib olan asetilkolinin sintezində mühüm rol oynayır və bu da idrak funksiyalarını dəstəkləyir. Türkiyəli nevroloq doktor Mehriban Andaç bildirib ki, yumurta kolin baxımından ən zəngin qidalardan biridir və bu maddə əsasən yumurtanın sarısında olur. Onun sözlərinə görə yalnız yumurta deyil, ümumilikdə balanslı qidalanma da çox vacibdir. Zülal, yağ və karbohidratların düzgün qəbulu sağlamlıq üçün önəmlidir. Mütəxəssis xüsusilə uşaqlar və gənclər üçün gündə 1-2 ədəd yumurta istehlakını tövsiyə edib. Bu onların enerjisini, diqqətini və yuxu rejimini yaxşılaşdırmağa kömək edir. Bəzən dünyada canlı olaraq ən vacib varlıq bizik deyə düşünürük. Hətta ağacları sevənlər də, heyvanlara mübtəla olanlar da bundan başqa canlı tanımırlar. Amma gəlin görün ki, biz böyük bir canlının üzərində yaşayırıq və bunu alimlər sübut eləyiblər. Yer kürəsinin özünün ürək döyüntüsü var. Yaşadığımız bu torpaq canlıdır. Yer kürəsinin ürək döyüntüsü olduğu müəyyən edilib. Amerika Birləşmiş Ştatlarının New York Universitetinin alimlərinin apardığı araşdırmada planetdə geoloji proseslərin müəyyən dövrlərdə təkrarlandığını üzə çıxarıb. Nəticələr Geoscience Frontiers jurnalında dərc olunub. Tədqiqatçılar son 260 milyon il ərzində baş verən 89 geoloji hadisəni analiz edərək belə qənaətə gəlib ki, yer üzündə hər təxminən 27 milyon ildən bir aktivlik pik həddə çatır. Bu proseslərə vulkan püskürmələri, tektonik plitələrin hərəkəti, dəniz səviyyəsinin dəyişməsi və kütləvi məhv olmalar daxildir. Alimlər bu ritmi çox yavaş ürək döyüntüsü ilə müqayisə edib. Araşdırmaya görə son belə aktiv dövr təxminən 7 milyon il əvvəl baş verib və növbəti pikə hələ milyonlarla il qalır. Bu isə o deməkdir ki, yer hazırda nisbətən sakit mərhələdədir. Alimlər qeyd edib ki, bu dövriyyənin səbəbi hələ tam aydın deyil. Bəzi fərziyyələrə görə səbəb tektonik proseslər və ya mantiyadakı dəyişikliklər ola bilər. Digər ehtimallara görə isə kosmik təsirlər, kometlərin hərəkəti və ya günəş sistemindəki dəyişikliklər daxildir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü də, doğmalarınızı da qoruyun. Sağ olun, salamat qalın.